Felaket filminin ilk seçiliş günüdür. Scorsese, когда снимал? Bak, поговорим о фильме. Çok опасный adamsın. Bak, deyirəm bunu saxlayın. Felaketin filmində hər şey var. Farımıza bak. Torba tikirsən. Gəlsən gülürsən, sonra gəlsən ki, bu çəkilişdə şey var. Ayıştır kameramı, he. Bazda gələ, dalışlar yələ. Oxuyun, hosta sizdən adam olmayacaq, amma yenə də oxuyun.